İranı qarışdırmaq, orada yaşayan Azərbaycan türklərinin ayılaraq dövlət qurması üçün məndən dəstək istədi. Bu fikirləri APA-ya eksklüziv müsahibəsində Türkiyənin istefada olan jandarma generalı Vəli Küçük deyib. APA-nın Türkiyə bürosundan Mayıs Əlizadəyə açıqlamalar verən general Qərbin bu təklifinə qarşı çıxdığını bildirib. Ancaq mən buna qarşı çıxdım. Çünki bunun nə zamanı, nə də sırası idi. Qərb bunu İrandakı Azərbaycan türklərinə yaxşılıq etmək üçün istəmirdi. Ertəsi gün gəlib Orta Şərqi qarışdırmaq, imperialistlərin bu torpaqları tamamilə ələ keçirməsi üçün istəyirdi. Bunlara qarşı çıxdığıma görə məni hədəfə götürdülər.